Bu gün Laçın rayonunun Ermənistan silahlı qüvvələrinin işğalından azad edilməsinin növbəti il dönümüdür. Rayonun yadelli düşmən tapdağından qurtulmasından 5 il ötür. Azərbaycanın füsunkar güşələrindən biri olan Laçın rayonu ölkəmizin cənub-qərbində, Kiçik Qafqazda yerləşir. Rayonun ərazisi şimaldan Kəlbəcər, cənubdan Qubadlı, şərqdən Xocalı, Şuşa və Xocavənd rayonları, qərbdən isə Ermənistana həmsərhəddir. Rayonun bir şəhər, bir qəsəbə, 125 kəndi var. Rayon mərkəzi olan Laçın şəhəri Bakıdan şosсе yolla 450 km məsafədə yerləşir. Ümumi sahəsi 1835 kvadrat kilometr olan Laçın rayonu 72 min hektar yaylaq sahəsinə və 34 min hektar zəngin meşə massivinə malikdir. Relyefi dağlıq olan rayonun dəniz səviyyəsindən hündürlüyü 700 metrlə 3600 metr arasında dəyişir. Ən yüksək dağ zirvəsi Qızılboğazın hündürlüyü isə 3594 metrdir. Bol su ehtiyatlarına malik olan rayonun ərazisindən axan Şərvə və Minkənd çayları birləşərək Həkəri çayını yaradır ki, o da Araz çayına qovuşur. 1992-ci ilin may ayından ermənilərin işğalı altında olan Laçının azad edilməsi, silahlı qüvvələrin Müzəffər Ali Baş Komandanı, Prezident İlham Əliyevin siyasi liderliyi, sərkərdəlik qabiliyyəti və Azərbaycan ordusunun Vətən müharibəsindəki uğurlu hərbi əməliyyatları nəticəsində mümkün olub.